Cəlilabadı Maşlı kəndində yararsız ATƏT aşkar edilib. Dövlət Baytarlıq Nəzarəti Xidmətinin mütəxəssisləri və Daxili İşlər Nazirliyinin Baş İctimai Təhlükəsizlik İdarəsində əməkdaşlarının iştirakı ilə Sagif Abbasova məxsus köhnə quşçuluq fermasına baxış keçirilib. Nəticədə mənşəyinə və sağlamlığına dair heç bir sənədi olmayan 32 baş at və təzə kəsilmiş 31 baş atın daxili orqanları skeletlər aşkar olunub. Həmçinin fermada kəsim üçün müxtəlif alət və ləvazimatlar tapılıb. Sagif Abbasovun sözlərinə görə tədarük olunan at ətini paytaxtdan xüsusi adamlar gəlib aparırlar. Aşkar edilən ətdən nümunələr götürülərək müayinə üçün Respublika Baytarlıq Laboratoriyasına göndərilib. Nümunələrdə bakterioloji çirklənmə aşkar edilib. Xatırladaq ki, bu Sagif Abbasovun ilk əməli deyil. Həmin adamlar 17 Mart 2017-ci il tarixdə hüquq mühafizə orqanları tərəfindən Qaradar rayon ərazisində 1220 kq at əti onlarda tutularaq aidiyyatı üzrə zooparka Bakı Heyvanat Parkına təhvil verilmişdir. Xəbərdarlıq edilmiş ona dəfələrlə, lakin bu yenə də öz əməlindən çəkinməyərək bu işi davam etdirmişdir. Sənədlər toplanıb hüquq mühafizə orqanlarına göndəriləcəkdir. Əgər orada cinayət əməli olarsa, aşkar olunarsa, yəqin ki, ona cinayət üzrə iş açılacaqdır.